Diqlas Ticarət Mərkəzində baş verən yanğında zərər çəkən sahibkarlara gələn həftədən maddi yardımın göstərilməsinə başlanacaq. Bunun üçün İqtisadiyyat Nazirliyində işçi qrup fəaliyyətə başlayıb. Zərər çəkənlərlə görüş zamanı İqtisadiyyat Naziri Şahin Mustafayev bildirdi ki, onlara alternativ iş yerləri də təklif olunacaq. Cənab Prezident tərəfindən artıq İqtisadiyyat Nazirliyinə ilkin olaraq bu məqsədlər üçün vəsait ayrılıbdır. Ölkə başçısının ehtiyat fondundan bu vəsait ayrılıbdır və bu vəsaitdən istifadə edərək qeyd etdiyim kimi gələn həftə ərzində ilkin ödənişlərin həyata keçirilməsinə hazır olmağa çalışırıq. Mən əminəm ki, belə də olacaqdır və bizim sahibkarlar arxayın ola bilərlər. Bugün və dünən artıq şəhərdə yerləşən müxtəlif ticarət mərkəzləri rəhbərləri ilə görüşlər keçirilir və onlarda boş olan satış yerləri zərər çəkmiş sahibkarlara təqdim olunur. Artıq konkret təkliflər var, sahibkarlara təqdim olunacaqdır və ticarət mərkəzləri ilk 4-5 ay ərzində icarədarlardan heç bir haqq alınmadan şərait yaratmağa hazırdırlar. Şahin Mustafayevin sözlərinə görə sahibkarlara maddi dəstəkdən başqa güzəştli kreditin ayrılması da təklif edilir. Sahibkarlara güzəştli kreditlərin verilməsi təqdim olunur, təklif olunur, onlara o şərtlər haqqında məlumat verilir. Bu güzəştli kreditlər kifayət qədər ucuzdur. Bilirsiniz, 4% banklar və 1% sahibkar inkişaf fondu hesabına ödənilir. Biz hazırıq o 1%-dən də imtina edək. Ziyan çəkənlər müraciət etsələr, biz onlara bunu təqdim edəcək. Sahibkarlara dəyən ziyanın hesablanmasına gəlincə, bizim imkanlarımız var, vergi orqanları vasitəsilə, bilirsiniz, gömrük orqanları vasitəsilə. Çünki bu malların tam əksəriyyəti idxal olunan mallardır. Gömrük məlumatları əsaslanacaq, vergi orqanlarında olan məlumatları əsaslanacaq, digər mənbələrdən aldığımız məlumatlardan götürdüyümüz məlumatlar bizə imkan verəcək ki, bu dəyən ziyanı dəqiq aydınlaşdırır. Sahibkarlar isə üzləşdikləri problemdən dövlətin yardımı sayəsində çıxacaqlarına əmindilər. Bizdə üst geyimləri idi. 150 min manatlıq hadisə belə zərərim olub. Ümumi 3 mağaza idi məndə. Öncə bu dəstəyə görə cənab prezidentimiz İlham Əliyevə təşəkkürümüzü bildiririk və onun tapşırıqlarını gözəl icra edən adiyyatı orqanlara təşəkkür edirik ki, bizim bu bütün problemlərimizi həlli üçün maksimum dərəcədə çalışırlar. İnşallah da ki, bu sonda ki, bizim bu son olaraq, nəticə olaraq bizə bu vəziyyətdən çıxmağa yardım eləsələr, yəni bundan artıq sözümüz olmaz. Dedilər ilkin olaraq, yəni özünüzü bərpa etmək üçün müəyyən qədər vəsait ayrılacaq. Amma ziyan ikinci etapda ziyan hesablanacaq. Qeyd edək ki, İqtisadiyyat Naziri Şahin Mustafayev və Nazirliyin digər rəsmləri bu gün yanğından zərər çəkmiş sahibkarların bir qrupunu kiçik və orta biznesin inkişafı agentliyində qəbul ediblər. Elvin Dəmirli, Heydər Məmmədov, ATV Xəbər.